Peyğəmbər deyir, mən Meraca getdim, Meracda hadisələr gördüm, mənzərələr görsətdilər mənə. Deyir, gördüm bir nəfər də dırnaqları ilə öz sinəsin, üzün cızır. Deyir, Cəbrəildən soruşdum, dedim, Cəbrəil, onlar kimdilər? Onları bu cür saxlayıblar ki, öz dırnaqları ilə öz üzlərin cızırlar. Dedi, bunlar o adamlardılar ki, cəmaatın abrısını aparırdılar. Bunların sözü ilə cəmaatın abrısı gedirdi. Hədisdə var, deyir, deyim sizə, hamıdan uzaq kimdir Allahdan? Ya Resulallah, buyur. Kimdir hamıdan uzaq deyir Allahdan? Deyir, dedi, o adam ki, biri ilə dostdur. Onunla dostluq eləyir, qardaşlıq eləyir, qardaşlığında onun eybilərin yadında saxlayır. Ki bir zaman savaşanda onu deyə ona, deyir o adam ki, biri ilə dostdur, biri ilə qardaşdır, və huvə yəhfəzu əli zəllatı, onun eybilərin yazır, yadında saxlayır, ta in ki, bir gün onlardan istifadə edir. Bir gün o söhbətləri vıra onun başına, deyəsən belə adamsan. Ona görə də deyir ki, bax, əmirul müminin tapşırır. Deyir, əgər istəyirsiniz, salamat yaşayasınız. Əgər istəyirsiniz, rahat yaşayasınız. Əgər istəyirsiniz, imanınız yaxşı ola, onda siz əl-üzü, dil-üzü qoruyun, saxlayın. Qoyun cəmaat sizin əl-üzdən, dil-üzdən narahat olmasın, inciməsin, heç kimin abrısın, heç kimin içtimadə olan şəxsiyyəti sizin dil-üzünən, əl-üzünən eyb görməsin.